Bana yani yakın çatıdı. Muradcan bir de Mesa Prensi dedi ki, iki saat kimi kentten çıkırsan çıkın, çıkmıyorsan sizi tıracı. Avtobuz veririk, dolun gidin. Siz iki saat kimi çıkmazsanız sizi mütləq kırmalıyım. Biz de geldik korkumuzdan, ailemizi yıkışırdık, avtobuzun içine dolduk. Dediler ki, sizi aparıp Azerbaycan torpağına təhvil verəcək. Biz de artık avtobuza dolduk ki, gəldilər, Kəravakanı adlattılar. Verman topunları başında, Həmzə Çıman kəndi var, oraya yaxınlaşanda artık avtoyu əylədilər. Əylədilər, bulmadan sonra dava başladı. Məlum, avtomatla, her bir şeyle, daşla, ağaçla, baltıyla, neyse, sərc elədilər. Ölən öldü, yaralanan yaralandı, məlum, mən nəcür, hər cür hərəkətlər oldu. Yani yalnız təkcə mənim özümü avtodan sürdülər, saldılar. Dedilər ki, səni zor balayana qurban kəsəcək. Sayısında benzinimiz qurtardı. Orada bir səfər bütün bandalar yaxaladı, başladı, yapışdım Melisədən, dedim qurban olum, heç olmasa qoyma. Qız uşağı, mən illəri tadıdıq alanın içində ki, sizin hamı izgərək ələ salalar.